Zabrat bir qəsəbəsində yol polis idarəsinə və mərkəzi yola yaxın məsafədə şəxsi tikili, bağlı, bağçalı həyət evi satışa çıxıb. 8 sotdan inşa olunub, ümumi 8 otaqdan ibarətdir. Şəxsi tikilidir, sənəd də kupçadır, evin və torpağın. Bura ikinci mərtəbənin qonaq otağıdır. Qonaq otağından da digər otaqlara paylanılır. Bir otaq solda, ikinci yataq otağı, üçüncü otaq və ikinci mərtəbəyə aid mətbəx. Burada ikinci mərtəbənin dəhlizi, eyvana da çıxışı var. Ev yol polis idarəsinə çox yaxın məsafədədir. Birinci mərtəbənin dəhlizi, hamam və sanitar qovşağı. Qeyd etdiyim kimi 8 sotdadır, 8 otaqdır. Yerləşmə yeri Zabrat bir qəsəbəsidir. Yol polisinə çox yaxın məsafədədir. Və bura birinci mərtəbənin qonaq otağı. Qonaq otağından da digər otaqlara paylanılır. İki yerdən monolit betonu var. Bir otaq. Birinci mərtəbəyə aid ikinci yataq otağı. Üçüncü otaq və evin mətbəxi. Və burada evin həyəti və fasad görünüşü. 8 sotdan inşa olunub, 2 mərtəbə 8 otaqdan ibarətdir. Arxa hissəsi də bağ sahəsidir. Sənədi də kupçadır, qiyməti 330 min manat. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Qiymət 330 min manat.